Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizi Abşeronra Masazır qəsəbəsində yeni satışa çıxarılmış 4 otaqlı həyət evimizlə tanış edirəm. Evimiz çox bir münasib qiymətə təşrif olunur. Bəli başdan sizə onu qeyd edim ki, deyərdim satışda olan, ən geniş həyətə sahib olan həyət evimizdir. Baxın, 3 sot torpaq sahəsində yerləşən evimiz. Deyərdim ki, 2 mərtəbədir. İrəliyən dəqiqələrini də göstərəcəm. Baxın, evimizin 4 bir tərəfinə rahatlıqla hərəkət etmək mümkündür. Həyət yanı sahəsi yetəri qədər genişdir. Orada istəsəniz bisetka sala bilərsiniz və yaxud gül çiçək üçün yer nəzərdə tutulubdur. Yəni üstün bisetka eləyə bilərsiniz. Giriş qapısını göstərim sizə. Baxın, evimizə giriş qapısı. Onu da qeyd edim ki, evimizə gələn yol birbaşa asfalt yoldur. Yəni evin qapısına kimi asfalt yol. Evimizin nə işi qalıb deyim sizə? Sadəcə çöl rəngi qalıbdır. Yəni istəyən şəxsin zövqünə uyğun o rəng vurula bilər. Baxın, yanaşı 2 ev idi. Artıq o ev satılıbdır. Yəni təmiri tamamlanmamış verilib. Belə tez satılma səbəbi isə evimizin münasib bir qiymətə təklif olunmağıdır. Həyətinin gördüyünüz kimi betonu verilibdir. Kommunallar, qaz, su, işıq mərkəzi, kanalizasiya sənədi, kupça. Baxın, evimizin digər yan tərəfinə keçid edək. Baxın. Bir metr 90 santı hündürlüyündə hamısının da otaqlarının da arası açıq. Qeyd edim ki, evimiz 2-ci mərtəbə 4 otaqdan ibarətdir. Adətən bu tipli evlərimiz 3 otaq olur, amma bu evimiz 4 otaqdan ibarətdir. Bir qonaq otağı, bir mətbəx, 3 yataq otağı. Baxın, evimizin arxa hissəsində də metrə yarım əlavə yer qoyulubdur hasarlı arası. Məktəbdir, bağçadır, supermarketlərdir. Hamısı yaxın bir ərazidə yerləşir. Su xəttini göstərim. Və keçək sizi evimizin içərisi ilə tanış edək. Gördüyünüz kimi pilləkən ağlay daşlarla döşənli ağ rəng qapı, şəbəkə, pəncərələr və keçək evimizin içərisi ilə sizi tanış edək. Baxın, giriş qapısından içəri daxil olduqda geniş bir dəhliz. Dəhlizdən içəri daxil olduqda baxın, solda yerləşir mətbəx, üzbəüz qonaq otağı, arxa hissədə isə 3 yataq otağı və santral qovşaq. Mətbəxi birinci göstərim. Baxın, mətbəximiz yetəri qədər genişdir. Pəncərəsi birbaşa evimizin ön hissəsinə baxır. Qaz xətti çəkilib hazır. Qonaq otağımız. Baxın, işıqlı, gözəl bir qonaq otağımız. Qonaq otağımızın da pəncərəsi birbaşa evimizin ön hissəsinə baxır. 30 kvadrata yaxın qonaq otağımızdır. Yataq otaqları ilə sizi tanış edin. Baxın, yataq otaqlarımızdan biri. Hər birisinin pəncərəsinin qarşısı açıq. Günəş işığı rahatlıqla düşür. Daha bir yataq otağı. Gördüyünüz kimi, aboyların seçimi də gözəl seçim olunubdur. Yəni, tüm aboylardan istifadə olunmuyub. Daha bir yataq otağımız, baxın, 3 yataq otağı və sanüzel. Evimiz haqqında ümumi məlumatı bir daha sizə verim. Evimiz Abşeronra Masazır qəsəbəsində yeni məktəbə, ara supermarketə, bağçaya yaxın bir ərazidə yerləşir. Evimiz 4 otaqdan ibarət, 3 sot torpaq sahəsində 75 min manatla satışa çıxarılıb. Təbii ki, real alıcılarımıza indirim də olunacaq. Ətraflı məlumat üçün 070 330 90. Buyurun.